Mən özüm İstanbulda olarkən 3 il orada yaşamışam. 3 dəfə İsmail Hani'nin mətbuat konferansında iştirak etmişəm. Ona suallar vermişəm. Türk dilini çox gözəl bilir, çox gözəl bilir. Və konferansın sonunda nədənsə mənimlə tanış olmağımı o istədi. Tanış olduq, fikir mübadiləsi apardıq, filan filan. O biləndə ki, mən keçmiş Sovet İttifaqında yaşamışam. Həmin dövrdə də Yasir Ərəfət Sovet İttifaqı ilə yaxın dostu idi və s. Bu məsələlər barədə fikir mübadiləsi aparmışdıq. Çox yaxşı, belə nazik bir insan idi. Çox belə yaraşıqlı bir insan idi. Mədəni bir insan idi. Yəni, deyirəm, üç dəfə görüşüb geniş ətraflı söhbət, fikir mübadiləsi aparmışdıq. İndi eşidəndə ki, İsmail Hanini Tehranda İsrail güya məsafədən açılan atəşlə, raket atəşi ilə onun iqamətgahını vuruq yerlə yeksən eləyib, İsmail Hani və onun can güdəni həlak olubdur. Çox dəhşətli bir hadisə idi. Üzr istəyirəm, qabiliyyəm, davam elətirəm. Sizin görüşünüz hansı illərə təsadüf edirdi? Mənim görüşüm, deyim, 1998-99 və 2000-ci illərdə. O hər il, ilin sonuna yaxın bir yaxşı, diqqət çəkici mətbuat konferansı keçirir. Hansı statusda? O yenə də Həməsin siyasi bürosunun rəhbərliyi. Bəli, buyurun, davam. Eyni zamanda, o zaman hələ Həməs təşkilatı quruluş olaraq tam formalaşa bilməmişdi. O həm də Həməsin Türkiyə nümayəndəsi kimi daha çox təqdim edilirdi. O tarixdə başnazir olubdu, o həmin qurumda elə bir informasiya var. Ola bilər ki, olubdur. Ola bilər ki, olubdur. Mən bu haqda məlumatım yoxdur. Deməli, Erdoğanla da çox yaxın münasibətləri var idi. Erdoğan onu həddindən artıq çox istəyirdi, indi istəməsin. Və mən özüm də bəzi söhbətlərində mənə duyurdu ki, əgər bir, məndən soruşdu ki, bir çətinliyin, bir nəyin varmı? Dedim, hər halda biz Bələstin xalqından xoşbaxt yaşayırıq. Bəli. Yox, əgər bir durumunda bir çətinlik sadı varsa, biz başqandan bir tələbdə bulunarıq. Bunu başqana çatdırarıq, belə bir şey dedi. Mehriban bir insan idi, mənim yaddaşımda həddindən artıq mehriban və nazik, türklə demək, nazik bir insan kimi qalmışdı. Mərmərə Universitetini bitirmişdi. İndi gəldi burada, Tehranda bax belə bir taliyə ilə baş-başa qaldı.